Qubadlı rayon icra hakimiyyətinin təşkilatçılığı ilə Sumqayıt Şəhidlər Xiyabanında 27 sentyabr 2020-ci il tarixində başlanmış vətən müharibəsində torpaqlarımızın azadlığı uğrunda igidlik göstərərək şəhid olan Məhərrəmov Ülvi Tahiroğlunun və silahdaşı Sərxan İslamoğlu Əliyevin anım günü tədbiri keçirilib. Tədbir iştirakçıları əvvəlcə torpaqlarımızın bütövlüyü uğrunda candan keçmiş vətən oğullarının xatirəsini bir dəqiqəlik sükutla yad ediblər. Şəhidlərimizin ziyarətinə gələnlər məzarları üzərinə əklil və gül dəstələri düzüb, ruhlarına dualar oxuyublar. Eyni zamanda vətənpərvərlik mövzusunda və şəhidlərimizin əziz xatirəsinə həsr olunan şeirlər səsləndirilib. Tədbirdə çıxış edən Qubadlı rayon icra hakimiyyəti başçısının müavini Allahverdi Haqverdiyev qeyd edib ki, vətən müharibəsində qəhrəmancasına döyüşən, Azərbaycan bayrağını işğaldan azad edilən torpaqlarımızda dalğalandıran, ölkəmizin ərazi bütövlüyü uğrunda canlarını fəda etmiş əskər və zabitlərimizin qəhrəmanlığı, xalqın birliyi və ədalətli mövqeyi, dəmir yumruqda birləşərək işğalçıya sarsıdıcı zərbələr vurub. Çıxışlarda bildirilib ki, 30 ilə yaxın həsrətində olduğumuz Qubadlı rayonu 25 oktyabr 2020-ci ildə şəhidlərimizin qanı və canı bahasinə işğaldan azad olunub. 44 günlük vətən müharibəsində qəhrəmanlar içərisində canından və qanından keçən Qubadlı rayonundan 12 şəhid və 40-dan çox yaralı öz adlarını tarixə yazıb. Şəhidlərimizin ataları Tahir Məhərrəmov və İslam Əliyev göstərdikləri diqqət və qayğıya görə Ali Baş Komandan Prezident İlham Əliyevə, Birinci Vitse Prezident Mehriban Əliyevə minnətdarlığını bildiriblər. Allah bütün şəhidlərimizə rəhmət eləsin.